Xəbər verdiyimiz kimi, bugün Prezident İlham Əliyev, Elmir Məhmədoğlu Bağırovun Saatlı rayon icra hakimiyyətinin başçısı təyin edilməsi haqqında sərəncam imzalayıb. Axaras xəbər verir ki, 1980-ci ildə Masallı rayonunun Hişkədərə kəndində anadan olan Elmir Məhmədoğlu Bağırov, Bakı Dövlət Universitetinin Sosial Elmlər Fakültəsində Politologiya ixtisası və Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının Siyasi İdarə Etmə Fakültəsində Dünya Siyasi Prosesləri və Beynəlxalq Münasibətlərin Nəzəriyyəsi üzrə təhsil alıb. 2008-ci ildə Xəzər regionunda Azərbaycanın Milli Mənafeyinin Prioritet İstiqamətləri adlı disertasiya müdafiə edərək, Respublikada ən gənc siyasi elmlər üzrə fəlsəfə doktoru elmi adı alıb. 2004-cü ildən Heydər Əliyev Fondunun Azerbaycan Point Az layihəsinin koordinatoru, 2005-ci ildə Humanitar Proqramlar Departamentinin aparıcı mütəxəssisi, bir müddət sonra isə rəisi vəzifəsində çalışıb. Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Dövlət Bayrağı Kompleksi İdarəsinin, daha sonra Dənizkənarı Bulvar İdarəsinin aparat rəhbəri olub. Elmir Bağırov məzunu olduğu Dövlət İdarəçilik Akademiyasının Siyasi İdarə Etmə və Politologiya, eləcə də Beynəlxalq Münasibətlər və Xarici Siyasət kafedralarında baş müəllim vəzifələrində işləyib. Hazırda həmin akademiyanın dosentidir. Respublika və xarici elmi jurnallarda 24 elmi məqaləsi nəşr olunub. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.